Amerikalı milyarder Amazon şirkətinin banisi Jeff Bezos qocalmaya və ölümə qalib gələ biləcək dərman preparatının yaradılması ilə məşğul olacaq. Altos Labs startapına 3 milyard dollar investisiya yatırıb. Layihə planının məqsədi hüceyrələrin sağlamlığının bərpası, hətta əliliyə gətirib çıxaran xəstəliklərə qarşı dözümlülüyü üzrə bioloji texnologiyanı işləyib hazırlamaqdır. Alimlər hüceyrələrin yenidən proqramlaşdırılması, yəni onların yetişməsindən sonra cavanlaşdırılması prosesi sayəsində ölümə qarşı dərman yaratmağı planlaşdırır. Nəzəri cəhətdən hüceyrələr get-gedə qocalan bədəni bərpa edə və hətta ağıl zəifliyi kimi yaşla bağlı dəyişikliklərə mənace edə bilər. Layihənin rəhbəri Britaniyanın GlaxoSmithKline əczaçılıq şirkətinin sabiq baş elm-aməkdaşı təbabət üzrə doktor Helberonddur. Mirqəmar Mənsimova, Səs TV.